İndi isə pandemiya ilə bağlı təcrübəsi və pandemiyanın kəskin fazasının mümkün qədər tez bitməsi üçün hansı tədbirlərin görülməsinin vacib olması barədə danışmaq üçün sözü Zat-ı Aliləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə verirəm. 1950-ci ildən etibarən biz hər il aprelin 7-sində Ümumdünya Sağlamlıq Gününü qeyd edirik. Lakin 2021-ci ildə sağlamlığın əhəmiyyəti daha da artmışdır. Müasir, davamlı, yüksək keyfiyyətli səhiyyə sisteminə sahib olmaq hər bir ölkə üçün prioritetdir. Hazırda Azərbaycanda səhiyyə sistemində əhəmiyyətli dəyişikliklər baş verir. İcbari tibbi sığorta tətbiq etməklə Azərbaycan ilkin tibbi yardımı gücləndirir. Təcili tibbi yardım xidmətlərini yeniləyir. Ölkədə elektron səhiyyə platforması və dövlət səhiyyə hesablarını istifadəyə verməklə rəqəmsallaşmanı təmin edir. Bu arada COVID-19 pandemiyasının ikinci ili bütün dünyada səhiyyə sistemlərinə böyük təzyiq göstərməyə davam edir. Azərbaycan COVID-19 pandemiyasına qarşı qlobal səyləri səfərbər edən ilk ölkələrdən biri olub. 2020-ci ilin aprelində bizim təşəbbüsümüzlə Türk Şurasının zirvə toplantısı, 2020-ci ilin mayında Qoşulmama Hərəkatının zirvə toplantısı və 2020-ci ilin dekabrında BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyası keçirilib. Azərbaycan öz beynəlxalq məsuliyyətinə sadiq olaraq Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon ABŞ dolları həcmində könüllü maliyyə yardımı ayırıb. Biz həmçinin 30-dan çox ölkəyə koronavirusla mübarizədə birbaşa humanitar və maliyyə yardımı göstərmişik. Bu ilki Ümumdünya Sağlamlıq Günü daha ədalətli və daha sağlam dünyanın qurulması mövzusuna həsr olunub və peyvəndlərin bərabər və ədalətli şəkildə paylanması məsələsi bu mənada mühüm əhəmiyyət kəsb edir. Bununla belə, peyvəndlərin inkişaf etməkdə olan və inkişaf etmiş ölkələr arasında qeyri-bərabər və ədalətsiz paylanması bizi dərindən narahat edir. Bəzi ölkələr ehtiyacı olduğundan dəfələrlə çox peyvənd tədarük edir. Aydındır ki, belə şəraitdə digər ölkələr peyvənd qıtlığı ilə üzləşəcək. Azərbaycan peyvəndlərin paylanmasında ədalətliliyi dəstəkləyərək BMT İnsan Hüquqları Şurasında koronavirus pandemiyası ilə mübarizədə bütün ölkələrin peyvəndlərə bərabər, məqbul qiymətə, vaxtında və universal əlçatanlığının təmin edilməsi adlı Qətnamə layihəsi irəli sürür. Qətnamə bu ilin martın 23-də konsensus əsasında qəbul edilir. Azərbaycan həmçinin COVAX təşəbbüsünə qoşulan və onu dəstəkləyən ilk ölkələrdən biri olur. Biz və bütün beynəlxalq ictimaiyyət bu təşəbbüsün pandemiya ilə mübarizədə əməkdaşlıq və həmrəylik modeli olmağını gözləyirik. Yalnız birlikdə biz pandemiyanın öhdəsindən gələcək və normal həyata qayıdacağıq. Ümumdünya Sağlamlıq Gününüz mübarək. Təşəkkür edirəm, təşəkkür edirəm, Prezident Əliyev. Mən sizin peyvəndlərə bərabər hüquqlu, məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin olunması ilə bağlı BMT İnsan Hüquqları Şurasında göstərdiyiniz liderliyi alqışlayıram və peyvəndlərin ədalətli şəkildə paylanılması üçün tərəfimizdən daha çox işlərin görülməli olması ilə bağlı fikrinizlə razıyam.